yaralanıq çox ciddi problemləri var. Xüsusən əlillik dərəcəsi ilə bağlı. Ya yəni, adamın bir ayağı kəsilib deyir ki, sən yəni, normal bir şey deyil və ya da ki gözünün biri ümumiyyətlə görmür, biri necə faizi görür. Ya yəni, elə bir e, diaqnozlar qoyurlar ki, və ya da ki elə bir e, dərəcə qoyurlar ki, yəni bunu heç kim qəbul eləmir. Faktiki olaraq heç kim qəbul eləmir. Yəni e, əslində qalsa bizim bunun üzərinə gedəcəyimiz qurum biz burada hardasa tibb ə e, xidmətini də tənqid eləyirik. Sosial Müdafiə Nazirliyinə tənqid eləyirik, Müdafiə Nazirliyinə tənqid eləyirik. Amma mənəcə tənqid olunacaq birinci yer Milli Məclisdir. Çünki bunu qanun şəklində onlar salıblar. Yəni onlar e, bu məsələ orda problem orda vəynəqlanır. Məsələ hardan qoyun? Əsas məsələ nədir? Çünki Azərbaycanda hani hansısısa bir qanunu qəbul edəcəklərsə, bunu ictimai müzakirəyət çıxarmırlar. Məsəl üçün bilincimin xəbərimiz olmayıb ki, Hı. belə bir qanun qəbul edirlər və kimsə də etiraz edərsən ki, ay necə yanı yəni, bir insanın bir ayağı gərək deyir ki, sənin ayağın gərək dizdən aşağı kəsildiyinə görə üç düşür, dizdən yuxarı kəsildiyinə görə ə, fərqi var. Bu dizdən aşağı bu qədər qalan hissə ilə nə edəcək bu adam? Futbol oynayacaq. Yəni gülməli bir şeydir də əsinə qalsın. 5-10 santinin məsələsi gedir ortalıqdır. Deyirik yani, bu dərəcə dəyişirə. Yəni bu biraz doğru bir şeylər yanaşma deyil əslində qalsın. Ona görə də eee biz birinci milli məclisinizin verdiyi deputatlar müəyyənə üzərinə getmək lazımdır, təyin olanların. Yəni yəni bütün bu çün şeylər iqtisadiyyata birinci müzakirəyə çıxarmalı olundu. Mən hə? bu müzakirələr gedəndə mən də izlədim o müzakirələri. Hardasa 13 deputat ikinci hə? oxunuşda əleyhinə səs vermiş. Hə? Yəni bu kifayət qədər narazılıq doğurmuşdu bu 50 dərəcələrin təyin olunması bax yeni qaydalar. Mə? İndi yeni qanun dəyişib və burada siz də qeyd etdiniz. E, bədənin 30% 3-cü qrup, 30-60% 2-ci qrup, bax 60-100% da 1-ci qrup. Yəni bu belə çox belə çıxır ki, yəni bi, dövlət qurumları bu hərbiçilərə, bu qazilərə pensiyanı belə cirə ilə vermək istəyir.